Fevralın 24-dən 25-nə keçən gecə Azərbaycan-Ermənistan cəbhə xəttində baş verən atışmadan sonra Kanal 13-ün əməkdaşı Teymur Kərimov hadisələri yerində izləmək məqsədi ilə Tərtər və Ağdam rayonlarında olub. Əməkdaşımızın çəkdiyi kadrları sizə təqdim edirik. Erməni silahlı birləşmələri Tərtər rayonunun Talış kəndi istiqamətində olan ordumuzun mövqelərini atışa tutub və həm də Ağdamdakı mövqeləri atışa tutulubdur. Biz Ağdam şəhərinin girişindəyik. Birazdan içərilərə daxil olacaq. Görək, hal-hazırdakı vəziyyət nə yerdədir? Hörmətli Kanal 13 izləyiciləri, biz sizə məlumat vermişdik ki, biz Ağdamın içərisinə qədər gedib yaranmış vəziyyətlə bağlı sizə ən son məlumatları çatdıracağıq. Lakin biz döyüş bölgəsinə çatan kimi, yəni Ağdamın adını çəkmirəm, döyüş bölgəsindəki kəndin birinə çatan kimi Müdafiə Nazirinin qoşunları bizim qarşımızı kəsdi və geri qaytardı. Amma kənd camaatından aldığımız məlumata görə, deməli, düşmənlə sərhəddə yerləşən kəndlərin biri boşaldılıbdır. Və onu da bildirim ki, əhali gündəlik o boşaldılmış kənddən başqa kəndlərdə öz fəaliyyətindədir. Atışma səsləri yox idi biz olduğumuz müddətdə. Və son aldığımız məlumata görə artıq şəhidlərimiz var. 5-dən çox şəhid və yaralılarımız da var. Son aldığımız məlumat bunlar idi. Ancaq verilən məlumata görə axşam saatlarında düşmən bizim mövqeylərimizi yenidən atəşə tutmağa başlayır. Və sizinlə yenidən ən son xəbərləri çatdırmağa davam edəcəyik və sizə ən son məlumatları verəcəyik ki, döyüş bölgəsində vəziyyət nə yerdədir. Hal-hazırda biz Ağdam və Tərtər ərazilərini müşahidə edirik, yəni Kanal 13 olaraq. Yəqin ki, axşam Tərtər ərazisindən sizə ən son məlumatları verəcəyik.